Türkiyədə keçirilən Azərbaycanda İslamofobiya tədbirinə dəvət olunan ruhanilər, media nümayəndələri və digər iştirakçılar tədbirdən öncə Qəzza şəhidlərini ziyarət ediblər. Şəhidlərin məzarı önündə İsra Mədəniyyət Mərkəzinin sədri Nurəddin Şirin Qəzza şəhidləri ilə bağlı çıxış edib. O bir neçə şəhidin şəhadət tarixindən danışıb. Nurəddin Şirindən sonra bir neçə ruhani şəhadətlə bağlı söhbət ediblər. Şəhidlərin məzarları önündə dualar səsləndirilib. Onlar Azərbaycan şəhidlərini, o cümlədən milli qəhrəman Seyid Mübariz İbrahimovun əziz xatirəsini yad edib və ruhuna dualar səsləndiriblər.